Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor uzman doktor Önder Tulumbacı. Özel medyanın hazırladığı özel tur verilişinin qonaqlarıyıq. Mən Elvin Əhməd. Və mən Orxan Mirnatıqoğlu. Deməli Orxan, suallarımız var, 15 dənə sualımız var. Nə gözəl. Bunları qarışdıraq. Qarışdırıq. Gör nə düşürük. Görək hansımıza nə düşür. Birinci sən seç. Yox. Ha. Elvin Əhməd şov biznesdə Elvin adını çox olmasından narahat deyil ki? Birinci cavab, xeyr, hələnin öz yeri var. İkinci cavab, arada məni başqaları ilə səhv salanda narahat oluram. Üçüncü cavab, qətiyyən məni neyin ki, Elvin heç kim narahat etmir. Üçüncü cavab daha yaxşıdır mənim üçün, qətiyyən, necə idi, baxın. Qətiyyən məni nəyin ki, Elvinlər, heç kim narahat etmir. Ən güzəl odur. Olsun. İndi mən seçimə sual. Ha, deməli Orxan, belə bir sualımız var. Brilliant Dadaşova, buradan salamlayırıq. Salamlayırıq böyük sənətkarımızı. Böyük sənətkarımızı. Brilliant Dadaşova kimi kaprizli bir sənətkarla çalışmaq Orxan üçün çətin deyil. Birinci cavab çox çətindir, çünki işinə çox məsuliyyətli yanaşır. İkinci cavab çətin deyil, çünki bir-birimizin dilini bilirik. Üçüncü cavab Brilliant xanımdan öyrənmək ancaq şərəfdir. Əlbəttə ki, məncə hələ üçüncü cavab Brilliant xanımdan öyrənmək böyük şərəfdir bizim üçün. Həm böyük şərəfdir, həm çətindir. Yenə də deyirəm, orada birinci sualın üçüncü cavabı da seçə bilərəm, amma hələ üçüncü cavab uyğun gəlir. Üçüncü cavab məncə bunların hamısı içindədir. Bəli, doğru. Hamısı içindədir və böyük mənim üçün şərəfdir. Necə deyərlər, Allah can sağlığı versin ki, çox şeyləri hamımız öyrənik və hər zaman da öyrənəcəyik. Nə qədər bu yolları mən izlədim, yollar dürən böyük düşmənim. Sənsiz burada boynu büküb gözləyim, nə vaxta qədər sevgilim. Sevgi bədənimdə ruh əvəzi, ruhum sənsən, bədənim özgəsi, beynim dolanır özün sözün. Hara baksam görür seni gözüm. Necə gəlmirsən, ay elə dönmürsən. Necə yolun düşmür buralara, necə. Necə gəlmirsən, insafa necə. Görünür unuta bilmisən məni, əcəb. Görünür unuta bilmisən məni, əcəb. Hə, görək. Buyur. Mən seçim verim. Buyur. Sizin nəslin ən populyar ifaçısı kimdir? Birinci, His, Elvin Babazadə, Nərmin Kərimbəyova. Məncə üçündən birini seçmək lazımdır, Elvin. Üçündən birini bir də baxa bilərəm o haqqara. Buyur, buyur. His. His, Elvin Babazadə, Nərmin Kərimbəyova. Mən burada hissi tanıyıram. O biri ifaçıları tanımıram. Məncə olsun, his. Olsun. Gözünü yumup hayatımın üzerine buldum, bu zulmü
acısını ürəyi necə sığır bu qədər yalan axı nədir bəs mənə də bunlar axı nədir bəs unuduram səni mən bu səfər unuduram və daha yorulmuram gülərək unuduram səni mən inan vecimə deyil demirəm inanır oluram eşidən dövəlimə adının necəsini ürəyi necə sığır bu qədər yalan axı nədir bəs mənə də bunlar axı nədir bəs görək ha görək nə olur ooo maraqlı bir sualdır sizin üçün hit nədir birinci YouTube'da trend olmaq ikinci getdiyin hər yerdə o mahnını eşitmək üçüncü illərlə yaşayan mahnını illərlə yaşayan mahnı mənim üçün hitdir Əlbəttə ki, indiki zamanədə elm özündə yaxşı bilirsən ki, bu trend məsələlərinə onlar mənim üçün heç vaxt maraqlı olmayıb, olmayacaq da. Məncə, mənim cavabım odur ki, üçüncü. İllərlə yaşayan i̇llərlə mahnı, yaşayan mahnı üçün, əlbəttə ki, mənim üçün böyük. Məncə, illərlə yaşayan bəzi mahnılar da var ki, onlar da elə böyük həcmli mahnılar olmayıb, amma dövrümüzə görə, yəni bu dövrümüzün musiqiləri ilə müqayisə eləsək, o dövrün ən zəif musiqisi bu dövrün güclü musiqilərindən mənə elə gəlir ki, düzdür. Daha yaxşıdır. Bəli. Buyur Orxan söz, sual sənin. Amma maraqlıdır suallarımız. Elvin Əhməd. Nə gözəl sualdır. Elvin Əhməd əgər kişi müğənnisi ilə duet oxuyası kim olardı? Aha. Birinci Zamiq. Aha. Hüseynov. Dostumuzdur. Dostumuz. Ayaz Qasımov. Bu da bizim dostumuzdur. Bəli, Ayaz da dostumuz. Və bizim əziz meyxanaçı, bizim doğrudan sözün xilidarı Namiq Qaraçıxlı. Hə, belə deyək də. Deməli, iki oğlan ifaçı oxumağımız biraz qəribə səslənər. Amma bəli. Meyxanaçı ilə müğənninin dueti məncə maraqlı alınar. Bəli. Düzdür? Namiq Qaraçıxlı. Bəli, Namiq Qaraçıxlı. Namiq Qaraçıxlı. Hə. Namiq də bizim əzizimizdir. Bəli, salamlayıram. Salamlayıram hər birini. Zamiqi də, Ayazı da, Namiqi də. Gəl səni görsün, rahat olsun var canım. Başqa nəyim var ki, qalıb bir qur canım. Hər səni səsləyən duyarım canım dedim. Yanımda qalıbdır yar canım Hər səni səsləyəndə yarım canım dedin İndi də yanımda qalıbdır yar canım Mənim ömrümə ilk bahar sən gətirmisən Xoş gün, xoş rüzgar sən gətirmisən İndi kimə desən də bunu eşidər inanmaz Bu həsrəti intizar sən gətirmisən Mənim əsrətmi çəkdiyim Yolunda gözyaşı tökdüyüm Hər şeyi vaxtımda qazandım sandım Bircə sən oldun gecikdiyim Ay mənim əsrətmi çəkdiyim Yolunda gözyaşı tökdüyüm Hər şeyi vaxtımda qazandım sandım Bircə sən oldun gecikdin Deməli Orxan Deyirlər show biznes maraqsızlaşıb Razısız birinci Bəli bu artıq bir neçə ildir belədir Xeyr indi yaydır ona görə hamı istirahətdədir Üçüncü isə təəssüf ki indi tamaşaçını heç nə ilə tamaşaçını heç nə təəccübləndirmir. Nə mahnı, nə klip. Məncə birinci. Ona görə ki, cəmaatı şükür Allah ki, hər şey yaxşıdır, qaydasındadır, şükür olsun Allah. Tamaşaçını marağa salmaq olur. Tamaşaçının gözəl musiqilərlə, necə deyərlər, ruhunu oxşamaq olur. Məncə birinci ki, şu biznes çoxdandan maraqsızdır. Ona görə ki, elə ifaçılar gəlir ki, elə ifaçılar olur ki, indi də çoxalıb ki, musiqimiz bayağı olub bəli, və
bilmək olmur ki, hansı tərəfə necə musiqi ifa eləyəsən ki, biraz adam çaşbaş qalıb, özündə yaxşı bilsən ki, biraz bilmirsən. Hətta hərdən elə zövqlü insanlar olur ki, görürsən, o da bir dənə bayağı mahnı istəyir. Bəli, adam qalır çaşbaş ki, axı bu belə mahnıları sevmirdi, nə oldu bu da? Çünki zəmanəyə uyğun. Onun görə də birinci cavab ki, show business çoxdan da maraqlaşır. Maraqlı indi sual sən verirsən. Yaxşı. Gəl biraz belə. Qarışdıraq bunu. Orxan Minnatıq oğlu ifa edərkən niyə gözlərini yumur? Gözlərimi yumanla musiqini tam duymuş olur. Bu bir. Aha. Bu məndə bir adətdir. Aha. Ürəkdən ifa edən musiqiçilər həmişə gözlərini yumur. Olar onun cavablarını özüm də belə baxım. Gözlərimi yumanda musiqini tam duymuş oluram. Bu məncə o deyil. Yəni səni tanıdığıma görə deyirəm. Bu məndə bir adətdir. Məncə bu adət deyil. Ürəkdən ifa edən musiqiçilər həmişə gözlərini yumur. Bu hardasa düzgün yanaşmadır. Niyə? Çünki insan doğrudan da musiqiyə qapılanda sənin elədiyin hərəkətlər bəzən yaddan çıxır. Bilmirsən nə hərəkət edirsən. Beynin musiqidə olur. Üzr istəyirəm. Üçüncü daha yaxındır ona. İnsanlar hərdən başqa cürə düşünür. Həm də musiqiçilər ki, insan gözünü yumanda ki, yox, sən özündən nəsə edirsən. Yox, o gözünü yumanda insan ya da sən oxuyancan da gözünü yumursan, elə bir musiqilə olur ki, insan özünü hiss eləmir də, ifa eləyir. Sonra deyirsən ki, o özündə olan hisslər, o şeyləri insan, necə deyərlər, duymağa başlayır, hiss eləyir və o musiqinin içinə girir, adam hiss eləmir ki, burada bu hərəkət eləyib, o hərəkət eləyib. Mən adi bir normal misal çəkeyim. Sən indi qarmon ifa edirsən də, mən yadındadır bir dəfə sənin qarmonunu dedim, ver görüm, dartım bunu necə. Mən hələ onu darta bilmirdim, yəni ağırlığı var da. O ağırlıq plus sən musiqini ifa eləmək, plus da ki, zəmanəmizin ən texnar musiqiçisisən. Yəni o qarmonu həm dartmaq, həm orada o işi görmək, həm musiqini düşünmək, bunların hamısı bir yerdə. Doğrudan da insan bir də görürsən ki, öz vəziyyətindən çıxır, özündən asılı olmur. Mənim heç bir alət yoxdur məndə, mən oxuyuram, yəni səsdir məndə. Mən oxuyuram, mən oxuyanda da hətta bir də görürsən gözümü yumuram ya müəyyən elə bir hərəkətlər edirəm, sonra çəkilişlərə baxanda görürəm ki, mən niyə belə elədim. Yəni insan özündən asılı olmur. İnsan özündən asılı olmur, bəli. İndi mən razıyam o üçüncü cavabla, yəqin ki, indi mən verirəm də sualı deyəsən, yoxsa yox, sən. Yox, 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 mən. Mən sənin sualına müdaxilə eləmişdim. Mənə bu suallar elə bil sənə çıxmalıdır, mənə çıxır tərs. Show biznesdə necə populyar olmaq olar? Yaxşı mahnı oxumaqla, açıq-saçıq geyinməklə, qalmaqal etməklə. Maraqlı. Əslində, bu dəqiqə show biznesdə açıq-saçıqla birinci sual nə idi? Yaxşı mahnı oxumaq, açıq-saçıq geyinmək, qalmaqal etmək. Qalmaqal etməklə açıq-saçıqlıq bu dəqiqə böyük bir gözəl necə populyarlıq yaradır insanlara, oxuyanlara. Amma mən orada üçüncü... Birinci, yaxşı mahnı oxumaq. Bəli, yaxşı mahnı oxumaq, zövqli mahnı oxumaq. Bəli. İnsanları düzgün istiqamətə çəkmək, zövqlərini düzəltmək, insanlar deyir ki, yox, zamanə bunu tələb edir. Yox, Orxan, mən razı deyiləm ona. Zamanə tələb eləmir. O bizim əlimizdədir. Biz musiqiçilərin əlindədir, televiziya aparıcılarının əlindədir, radio aparıcılarının əlindədir. Biz hər gün yaxşı musiqini təbliğ eləsək, efirlərimiz, radiolarımız və yaxud da biz həmçinin sosial şəbəkələrimizdə təbii ki, üstünlüyü təşkil edən yaxşı musiqiçilər olacaq, yaxşı musiqilər olacaq. İnsanlar da o zövqlü musiqiləri dinləyəcəklər və həzm eləyəcəklər ki, belə bizim musiqilərimiz. Biz təbliğatı zəif aparırıq deyə bayaqlar çoxalır ki, biz də azalmışıq üstünlüyü eləyib.
İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Biz hər zaman xoşbəxtliyin yolunu gözləməliyik. Asla. Onu axtarmalı və qazanmalıyıq. Ailədə isə övladsız saadet olmaz. Bütün ailənin sesi, ışığı, istiliyi və qarantı övladdır. Sizin için çətindir. Gelin bunu asan edək. Gelin sizi ana edək. Sən də ana olacaqsan. Sesine göre indi tersine olur ya cevaplar ya nesi? Diyan gereği. Ne olur? Ama maraqlı suallar seçilib. Elvin, bir çətin sualdı. Olsun. Elə bir sualdı ki. Olsun, o kadar çətinliyə dözmüşsün. Elvin Əhmədin duet oxumaq istədiyi müğənni kimdir? Birinci, bizim böyük sənətkarımız. Böyük yol, böyük iz qoymuş. Brilliant Dadaşova. İkinci Röya və üçüncü Zülfiyə Xanbabayeva. Buyur. Məsə dedim çədin soğudu. Açığı bir neçə gün bundan öncə bu haqda bir nəfər yaxın bir dostumuzla danışmışam. Bu mövzu haqqında ki, mənə sual verdi ki, Brilliant Dadaşova ilə Röya xanımla Aygün Kazımova ilə bu üç sualı verdi mənə. Dedi, bunlarla ifa hansını seçersen, mən yəni doğrudan da Brilliant xanımdan biz bəhrələnmişik, biz öyrənmişik ondan. Bəli, bəli. Yəni mənim ustadlarım olub rəhmətli Yəlbəbo Məmmədov, Teyyub Aslanov, bəli. Teymur Əmraqdan öyrənmişəm. Amma belə yəni mən ondan sıf dərs almamışam, amma dinləyib öyrənmişəm. Brilliant xanım bizim üçün bir məktəbdir. Bəli. Mən ona çox ifa. Amma bunları müqayisə eləyəndə mənim yəni verdiyim cavab olub ki, mən Zülfiyə Xanbabayeva ilə ifa eləyərəm. Niyə görə? Çünki onun duet ortağı az olub. Bəli. Brilliant xanımın duet ortağı, yəni biz gözümüzü açandan Akif İslamzadə və bu dövrümüzə qədər. Bəli, bəli. Sonra Röya xanımla da bir çox, hətta Röya xanımdan bizim bir ifamız da var idi. Təsadüfi məclislərin birində özümüzdən o necə bayaqki sual var idi. Bəli, bəli. Gözü yumursan özündən gedirsən. Bizdə də elə bir hal yarandı ki, istəmədən oturduğu yerdə oxuduq. Yerdə oturmuş mahnı oxuma. O hansı mahnı idi? Bir dən Aşıq Veysəl Uzun İncə Bir Yoldayım. Uzun incə bir yoldayım, gidiyorum gündüz gecə, yetişmek için menzile, gidiyorum gündüz gecə, gündüz gecə, gündüz gecə. Gündüz gecə var. Sağ ol, Emin, sağ ol, sağ ol. Seçim oldu Zülfiyə Xanbabayeva. Salamlayırıq Zülfiyə xanım, salamlayıq inşallah tezliklə. İnanıram ki, Elvin çox bizim istedadlı müğənnimizdir inşallah. İnanıram ki, təklifi qəbul edəcəksiniz və biz aranjman edəcəyik. Siz də oxuyacaqsınız bir yerdə duet tezliklə. Görmedim onu, okuyabilmedim nağmemi oku.
burada mən Orxanın fikrini biləcəm görüm. Mənə qarşı bu hansı yəni düşüncədədir? Ervin üçün əsas nədir? Bəli. Populyar olmaq, yaxşı müğənni olmaq, bir də pul qazanmaq. Əlbəttə ki, Elvin Əhməd çox istedadlı insandır. Var ki, istedadsız insan, o çalışır ki, populyar olsun, pul qazansın. Amma sən çox istedadlı bir insansan. Çox sağ olun. Çox istedadlı müğənnisən, sabahlı müğənnisən, özündə müəllimsən, muğam müəllimsən, neçə ildir ki. Məncə, inşallah bu zamana da mən sənə arzulayıram ki, birinci can sağlığı, sonra da yaxşı pul qazanmaq. Yaxşı pul qazanmaq. Bəli. Məncə, yaxşı müğənni olsun, yaxşı da pul qazanacaqsan. Şükür Allah, sən yaxşı müğənnisən. Sən o istedad verməsəydin, mən sənə deyərdim ki, sən çalışarsan ki, yaxşı müğənni. Sən ki, yaxşısan ki, onun yerdə orada ancaq qalır ki, can sağlığı yoxdur o can sağlığı. Deyərdim can sağlığı. Can sağlığı yoxsa orada birinci səhət can sağlığı, ikinci də arzulayıram ki, yaxşı pul qazanıb, yaxşı mahnılar ifa eləyəsən. Çox sağ ol, Orxan. Mən arzu edirəm ki, ora yaxşı pul ikimiz bir yerdə qazanıb. İnşallah, inşallah, inşallah. Eşkinlə odlanmışam, odlanmışam Könlüm qəmin eylər, dilim nəğmələr söylər Tək mənə bircə kəlmə sevirəm de Könlüm qəmin eylər, nəğmələr söylər Tək mənə bircə kəlmə sevirəm de Sevirəm de könlüm qəmin eylər dilim nəğmələr söylər tək mənə bircə kəlmə sevirəm de könlüm qəmin eylər dilim nəğmələr söylər tək mənə bircə kəlmə sevirəm de könlüm qəmin eylər dilim nəğmələr söylər tək mənə bircə kəlmə sevirəm de Qutar az əliflər yo yaxşıdır yaxşıdır var var əli var əli Mən təqribən bu sualın cavabını bilirəm, amma yenə də Elvin Əhməd həmkarlarından ən çox kimin infasını bəyənir? Elton, Nurlan Növrəsli və Vüsal Hacıyev. Hə. Belə deyək də, üçü də mənim üçün gözəl ifaçıdır. Yəni, sualı doğrudan da düzgün seçiblər. Üçü də gözəl ifaçıdır. Üçü də zövqli ifaçıdır. Amma mən ki, biraz xanəndəlikdən yaxşı təhsil almışam deyə, bunlarda xanəndəliyə biraz yaxın olan və estradanı da yaxşı oxuyan Elton mənim üçün daha. Çünki hər biri qəşəng oxuyur. Nurlan Növrəsliyində muğam oxumağı da eşitmişəm. Nurlanı. Sənətkardır. Vüsalı da. Vüsal Hacıyev də sənətkardılar. Elton da sənətkardır. Amma mənə daha biraz yaxın olan Elton Senəli. Bəli. Bu gözlərin aynasıyam Bir məhəbbət dünyasıyam Çarəsizəm, əlaçsızam Güzellik ilahisi Seven kalbin hazin sesi Düşünme ki kedersizem ben Varlığımla sevirem seni Eşkin etti bir mecnun beni Gözyaşımla bir sensizem Arzularım çiğ
istediğim gün olmadı. Yorgun yanış yolunun ben. Çok güzel su aldı. Veri. Bu belə deyək də sənət yox, şov tərəfinə aid olan bir sualdır. Azərbaycan şov biznesinin inqilabçısı kim olub? Yəni ki, Azərbaycan şov biznesini darmadağın eləyən kim olub da belə deyək. Birinci Hüseyin Dərya. Buyurun, bəli. İkinci Aygün Kazımova, üçüncü Üzeyir Mehdizadə. Allah qəni qəni rəhmət eləsin rapperimizə, bizim Hüseyin Dəriyə. Çox böyük istedadlı insan olub, çox böyük. Doğrudan da rapdə çox böyük inqilab eləyib. Çünki görmürsən də o stadionda nə qədər insanlar. Üzeyir bizim əziz dostumuzdur. Üzeyir. Allah can sağlığı versin. Və bizim sevilən estradamız, ulduzu, Şamplin. Hər zaman parlayan, hər zaman bizə doğma olan, hər zaman öz o... Aygün Kazımova adını daşıyan məncə Aygün Kazımova ki hər zaman partladıb və indi də partladır. Şamplen. Oo, salamlayırıq Aygün Kazımova. Bən mahnılarını da dinləyirik, sevirik. Bəli, özümüzə müraciət edirik, müraciət edirik. Bir dənə 10 mahnılarından səhərə nə qalıb? Bir dənəcə belə ifa eləyəsən o mahnını. Olar. Hə. Gördünmü ay necə çəkilib ağa, bağ yazıq nə desin sevən qonağa. Tararaylar. Ay can, salamlayırıq. Aygün xanım. Sən yuxusuz gecələrin səmlənbim, gözlərimdə xumarlanan kədərsən. Hardan biləydi yazıq ürəyim, bir gün onu sensiz qoyub gedərsən. Niyə səni düşünürəm hər zaman, ürək sensiz ovudur. Vəfalılar heç düşmədi yadıma, vəfasızlar unutulmur. Sən ola ola gəzirəm sensiz, qəlbimdə yaşadım səni var kimi. Mənim xoşbəxtliyim yollarda qaldı, ünvansız yazılan məktublar kimi. Sən ola ola gəzirəm sensiz, qəlbimdə yaşadım səni var kimi. Mənim xoşbəxtliyim yollarda qaldı, ünvansız yazılan məktublar kimi. Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor uzman doktor Önder Tulumbacı. Özel tub. Reklamlardan sonra devam edir. Ailə qurmaq müğənninin populyarlığına təsir göstərir. Birinci. Bəli, ailə qurduğundan sonra müğənni fanatlarını itirirlər. Bir. Xeyr, çünki əsl tamaşaçı müğənninin sənətini qiymətləndirir. Bu iki. Ailə və şov biznes bir-birinə uyğun gəlmir. Məncə bu normal insanların düşüncəsini oturub fikirləşsək, normal. İkinci sual nə idi? İkinci... Xeyr, çünki əsl tamaşaçı müğənninin sənətini qiymətləndirir. Bəli, bəli. Mən belə düşünürəm ki, o bəzən sual verirlər müğənniyə. Nə bilim, ailədə neçə nəfərsiz, nə bilim, uşaqlarınız, xanımınız nə? Mənim heç xoşuma gəlməyən suallardır. Bəli. Bunlar çünki siz mənim sənətimə qulaq asın, mənim ifama qulaq asın, siz mənim geyimimə baxmayın. Düzdür, səhnə geyimi də tələb edir. Qəşən geyinməlisən, zövqlü geyinməlisən. Amma sənət olan yerdə o geyim qalmalıdır ikinci planda. Ailə qalmalıdır. Mən yəni ikinci cavabı seçərdim. Mən sənə yenə də istəyirəm öz fikrimdə deyim. Məncə bizim bu sənətimiz orada ailə söhbəti məncə olmamalıdır. Bizim sənətdə
o ailə məsələsini heç bir musiqiyə qatmaq lazımdır. Nə suallar varsa musiqidən versinlər, musiqidən cavab verir və musiqimizi ifa edir. Bu ailə söhbəti o başqa o bizim bir balaz şəxsi kabinetimizdir. Onun açarı bizim əlimizdədir. O bağlı bir qapıdır. O bizə aid olan bir şeydir. Amma buyur, xalqa aid olan mənim haqqımda nə ola bilər ki? Sənətim, musiqim. Bəli. Hə. Beli. Oo. Çox qəşəng sualdır. Siz bir-biriniz üçün kimsiz? Bu yəqin ki bizim ikimizə aid olandır. Siz bir-biriniz üçün kimsiz? Buna mən də cavab verəcəm. Birinci yaxşı dost, ikinci həm dost, həm bərabər çalışan, üçüncü uğurlu işbirliyi olan iki insan. Yəni sırf sənət? Yox, mən deyim ikinci cavab nə idi? Həm dost, həm bərabər çalışan. Hə. Əlbəttə ki, işdə ən səmimilik olmadısa, mən elə bir insanam ki, səmimi elə indi mən özüm öz mənim fikrimdir, bunu öz fikrimdən söyləyirəm ki, işdə dostluq, səmimiyyətli olmadısa birinci növbədə, hə, ola bilər o işi yola verməli, yola verəsən belə də ürəksiz. Amma məndə elə bir şeylər alınmır ki, ürəksiz nə sözü. Yox, yox, iş barəsində Orxanda elə bir şey yoxdur. Yox. Yəni mən onu təsdiqləyə bilərəm. İşdə yəni Orxan yola vermək Orxanın ən axırıncı düşündüyü şey ki, yəni yola vermək. Çox sağ ol. Bəli, və ürəyində hər dəfə musiqiçilər mənə deyir ki, Orxan, ya bəsdir də, belə olmaz axı, biz əziyyət çəkirik. Biz buradan salamlayıram bütün dostlar. Bilir kim aiddir bu söhbətdə. Belə olmaz. Biz bu qədər perxod eləməz. Bu da əziyyət. Biz ölürük axı. Nə ola bunu sahada elə dedin. Amma mənim o ürəyimdən gələn şeydir ki, o ifaçı özü də o elə bir şey düzəldir ki, Elvin özü də o aranjmanla, o musiqinə özü də yaşasın. Özünə də ləzzət eləsin ki, nə qəşəngdir bu. Yoxsa yola verir. İnsanlar da bizi dinləyir. İnsanlar da bizə qulaq asır. Biz də elə bir vaxtımızdır ki, bizim çalışan vaxtımızdır. Bəli, bəli, bəli. Ürəyimizdən o, necə deyək, o enerji. Enerji vaxtımızdır. Onu da daha sərf eləməsək xalqımıza, biz də xalqımıza görə çalışırıq. Xalqımıza görə şükür olsun Allah ki, öz zövqümüzlə tamaşaçılarımızı necə deyərlər, zövqünü düzəltməyə çalışırıq. Və Elvinlə də hər zaman işləyəndə özü də bilir ki, məşqdə həmişə məsuliyyətdir. Deyir ki, iki gün məşq salad, Elvin deyir, iki gün deyirəm, yox Elvin, gəl iki gün, yox, gəl beş gün, elə ki, doğrudan da bu, necə deyərlər, məsuliyyətli iş olsun. Bəli. Uşaqlar da bilsin, bizim musiqilərimizi də salamlayıram buradan, harmoni ansamblını salamlayıram və ikinci cavab. İkinci dost cavab. Və yaxşı bir yerdə çalışır. Bəli, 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 bəli. Danışıb gülməyirsən, Leylam, halımı bilməyirsən, Leylam, danışıb gülməyirsən, Leylam. Sən ey dan olduzu inanma heç kəsə
hayatına niye yok değilsen. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Sonuncu sual. Sonuncu sual. Azərbaycanda ən yaxşı musiqiçi dəstəsi, musiqi dəstəsi kimdədir? Birinci Abbas Bağırov, ikincisi Zamiq Hüseynov və Elton. Buradan Ənvər Sadıqova, Respublikamızın xalq artisti, doğrudan da böyük sənətkarımız. Salamlayıram. Salamlayırıq. Ənvər müəllimin, yəni Brilliant xanımdan çalışdığı ərəfələrdə də, bəli, yəni o vaxtı Elman Əzimov bizim salamlayırıq. Elman Əzimov, Eldəniz Kərimov. Eldəniz Kərimov. Bəli, Ramin Əsənov, skripka. Ramin Əsənov. Bəli, Fuad Mehdi. Fuad Mehdi. Natalya Qafarov. Bəli. O dövrdən, yəni biz onlara baxa-baxa gəlmişik ta bu dövrə qədər. Və Orxan da, bəli, bugünümüzün, yəni orada bir sual da olsaydı, Orxan Minnatıq oğlu, mən orada bir balaca tərəddüd eləyərdim. Nə üçün ki, bugünümüz üçün, yəni Orxan doğrudan da böyük bir sənətkardır. Çox sağ ol, təşəkkür edirəm. Allah Avtandil müəllimə də can sağlığı versin, Allah ona şəfa versin, amin. Allah Xanlar müəllimə qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Onlar da böyük sənətkarlarımız, bəli, olub. Yəni o sənətdən bizim gəlib bugün qidalandığımız Ənvər Sadıqovdur və bəli, Orxan Minnatıq oğludur. Bu danılmaz faktdır. Yəni mən bunu danaram, kimsə mənim haqqımda pis düşüncəyə düşər ki, sən haqqı demirsən, düzü demirsən. Ona görə də düzü demək lazımdır. Cavab? Cavab Abbas Bağırov. Abbas Bağırov. Bəli. Bağça bağa girmişəm, ətirli gül dərmişəm. Qohum qardaş nə lazım, gəlin mən bəyənmişəm. Qohum qardaş nə lazım, gəlini bəyənmişəm. Ay aşıq təriflə bizim gəlini, qaynına deyək bağlasın belini. El oba desin bəy, toyunu mübarək, bəy sevinirsin obasını elini. Ay aşıq təriflə bizim gəlini, qaynına deyək bağlasın belini. El oba desin ay bəy, toyunu mübarək, bəy sevinirsin obasın elini. Bizim əziz dostumuz, onu da qeyd etməliyik mütləq. Mütləq, çünki özel... bu suallar var, bu suallar. Bəli, bəli. Bunların hamısını hələ Kazım, bizim, hələ bizim Kazım tərtib eləyib. Burada hələ bizim hədiyyələrimiz var, ya hədiyyələrimiz, özəl mediyadan hədiyyələrimiz var. Chipsim. Chipsi, chipsi, gözəl chipsilər. Çox sevirik. Çox sağ olun. Çox sağ olun. Biz buradan Kazımı salamlayırıq. Üçün. Kazın doğrudan da zövqli
çox səmimi insan. Çox dəyərli insan. Mənim üçün çox doğma. Bilirəm ki, sənin üçün də çox doğma insandır o. Musiqini dərindən bilən adam. Bəli. Musiqiçiyə, yaxşı ifaçıya, yaxşı müğənniyə dəyər verən insan. Bəli. Hər zaman bizim qulluğumuzda dayanan insan. Salamlayırıq onu. Allah var eləsin. Qucaq dolusu salamlar Kazım üçün. Bir neçə gün bundan öncə elə bizi bura dəvət eləyəndə mən Kazıma doğrudan da bu dediyin sözləri bəli. Şəxsən özünə dedim. Yəni özünü tərifləmək üçün demədim onu. Bəli. Çünki dedim Kazım Kazım olaraq bir insan olaraq doğrudan da insandır. Bu bizim üçün bəli. Bu insanlıq enerjimizin bəli. Doldurulması üçün bu doğrudan da Kazım insan olaraq bəli. İnsandır, gözəl insandır. Hə qaldı ki Kazım radio aparıcısı kimi və yaxud da aparıcı kimi Kazım mənim üçün Kazım brenddir. Bəli. Doğrudan Kazım abi bəli. Mənim üçün brenddir. Niyə üçün ki özünə də demişəm bu sözü. Niyə üçün ki mən Kazımın səsləndirdiyi gün ərzində, o 2 saat ərzində səsləndirdiyi musiqilər var. Məsəl üçün qulaq asıram, dinləyirəm. Kazımın səsləndirdiyi musiqilərin heç birində bayağı nəsə eşitməmişəm. Yox, qəti. Ta Kazım aparıcılıq elədiyi gündən bu günə qədər mən Kazımda bir dənə belə yəni zövqsüz mahnı səsləndirdiyini və qulaq asdığını, dinlədiyini görməmişəm. Və heç vaxt mən Kazımda görməmişəm ki, yalandan kimisə doğrunu tərif eləsin. Heç vaxt. Orda bəli. Bəli, heç vaxt nə belə aparıcılıqda, nə radioda ki, hə bu insan deyir, deyir ki, bu gün biz sizə xit mahnınızı təqdim eləyirik. Hə bilirəm ki, mahnını təqdim edirəm, amma deyir ki, mən çox sevdiyim mahnı, çox mənim ürəyimcə olan. Çünki bilirəm ki, burada bir səmimiyyət var. Doğrudan da Kazım hər zaman səmimi olub. Kazım, sənə hər zaman səmimiyyəti arzulayıram, can sağlığı arzulayırıq sənə. Hər zaman show biznesdə, musiqimizdə qal, hər zaman biz də sənin hər zaman qulluğundayıq. Sağ olaşırıq tamaşaçılarımızla. Məncə pisverilişi köçmədik. Əla, super, super. Sağ olun. Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Özəl Tup.